Ya salam dostlar, mən Məhəmməd. Yanımdakı isə Musadır, gördüyünüz kimi. Salam uşaqlar, necəsiniz? Yenə online GTA 5 oynayırıq. GTA 5-də indi bir dənə marketə girmişik. Orada ən maşın mağazasına Batman'in maşını kimi bir dənə maşın tapmışıq. Baxın belə. Gizli maşın deyə bil ki. Musa da PlayStation pultunu qoşub, baxın gördüyünüz kimi oynayır. Bunu indi də mən aldım. Elə götürdüm özümə. Elə mindik. Çox pahalıydı. İçi də pis deyil. İçin göstərsən. Arsidenyaları da süperdi. Yaxşıdır ki bu. Bunu heç bilmir. Yığdırırsan. Türkçülər modifə deyir, biz də yığdırırıq. Los Santos. Ha, indi şey, motorun yığdırsan. İndi nəyin yığdırsan? Hələ yığdırıram, axırda görəm. Ha, qaldırdın indi. Yendirmə, qaldır, ha, qalxdın. Rənç qoyursan, göy. Ha, göy yax. Bəs nə? Bənə qoyursan? Axtarım. Deyəsən, qara qalsın. Deyəsən, ha, elə. Qara yaxşıdır deyəsən. Parıltılı qoydun. Ha, parıltılı qara yaxşıdır. Parıltılı daha yaxşıdır, hə? Ha, parıltılı daha yaxşıdır. Hə. Yaxsa. Zordur. Parıltıdır. Aşağıdan da ışıq qoyaq. Ha, aşağı ışığın. Brənc olsun. Narıncı çalan yoyu dəyişdir. Göy pis deyil ama. Göy pis deyil. Olsun diyor. Kapıları yukarı açılmış. Ya ne zordu ha bu maşın. Turbo koysam. Ne diyorsun? Turbo. Ne bileyim girmişim buraya nasıl bir şey. İndi nə edirsən? Mod aktiv. Gördüyünüz kimi mənim boyundan yaxşı başım çıxmır. Amma Musanın boyundan yaxşı başı çıxır. Bu oyunun oynayanların ən yaxşılarındandır Musa. Musa ən yaxşılarındandır. İndi Musa yenə avtomobili yığdırır. Daha çox GTA 5 videoları istəyirsinizsə, videoya like atıb, abunə olmağı yadınızdan çıxartmayın. Sağ olun, gələn görüşlərə dək.